Hoş geldin sen. Hoş geldin sen. Seni görmemize çok çok şadık. Bu ifa için de senindeki danışığı için görürsen mikrofondan bolsa daha gel. Eyler, hoş geldin sen. Seni görmemize çok çok şadık. Çok sağ ol Ekber. Ben de çok şadım. Geldim burada seher seher rehim
sevindi. Biz de dünenden sevinirik. Şad haberi eşitmişik. Dövlət başçımızın, Cənab İlham Əliyevin sərəncamıyla Sədaqət xanımın anası, bizim çox sevilən aşıq xanımımız Ulduz Sönməz Fərdi Təqayüda layiq görülüb. Ulduz xanım, ürəkdən sizi təbrik edirik. Sizə can sağlığı arzulayırıq alqışlarımızla. Sizi təbrik edirik. Bu, aşıq sənətinə böyük bir dəyərdir, qiymətdir və mən həmişə söyləyirəm ki, aşıq Ulduzun ifasını eşidəndə ulu dağlarımız, keçmişimiz, Dədə Qorqudumuz yada düşür. Çox sağ olsun, var olsun və necə ki, Ulduz Sönməz adı ilə bizim səhnəmizə parlayır. O sönməz sənəti həmişə parlaq olsun. Çox sağ ol, Əkbər. O gün olsun sənin bütün gözəlliklərə layiqsən. Çox sağ ol, əzizim. Gözəl nailiyyətlər qismət olsun inşallah. Allah qoysa olar. Çünki bizim elə bir dövlət başçımız var ki, həqiqətən sənətkarlara çox qiymət verir. Həqiqətən, mən ailəmin adından, cənab prezidentimizə təşəkkür bildirəm. Sonsuz minnətdarlığımı bildirirəm ki, Ozan aşıq sənətinə bu cür dəyər verdi və bizim ailəmizi, bütün aşıq oldu sevənləri sevindirdi. Var olsun, sağ olsun. Sağ olsun, var olsun. Bir daha təbrik edirik. Çox sağ ol. Ulduz xanımı, can sağlığı arzulayırıq. Sədaqət, bəzi hallarda müğənnilərimizdə belə bir fikir oyanır. Deyirlər ki, məni nə badə, badə, nə badə şov biznesi aləminə qatmaya, mən kənardayam. Yəni, bu şov biznesi aləmi ya sənət camiyəsi, yenə də elə hamısı elə bir ki, bir qazanda həllənir. Qarışıqdır da. Qarışıqdır. Yəni, bu şov biznesi aləmidə nələr baş verir ki, sənət nümayəndələrinin bir çoxu deyir ki, yox, mən kənarda qalmaq istəyirəm. Özlərinə yaraşdırmırlar o aləmdə olmalı. Yəni ki, qalma-qalla Fərət gündəmə gələn... Bəyəm, show business qalma-qal deməkdir. Yox, qalma-qal deməkdir. Elə sənətdə olanlar bəyəm qalma-qal salmırlar. Elə onu deyirəm ki, yəni o qalma-qalla biraz qalma-qal eləməyənləri bölürlər də. Yəni, onlar tamam başqa. Onlar tamam başqa. Elə düşünürlər ki, qalma-qal olursa o show businessdir. Qalma-qal olmursa əsl sənətlə məşğul Populyarlaşır müğənni, onun hər bir sözü, hər bir iradı gündəmə gəlir də. Yəni, o qədər sənət adamları var ki, özgülək güzarını eləyirlər, hamı danışır ki, filan sənətkar belədir. Heç ona deyən olmur ki, bu qalma-qalla gündəmə gəlir. O da düşür şov biznesin siyasına. Amma ən pisi odur ki, birinci... Ən birinci qalma-qalla gəlir, heç bilmirsən nə oxuyur, necə oxuyur. Bəli, bəli, məsələn, tam razıyam. Amma doğrudan da bu sənətdə inkişaf etmək, zövq oxşamaq, həqiqətən də mədəniyyət daşıyıcısı olmaq çox çətindir. Yəni, bu xoşa gəlməz negativ məqamlardan özünü uzaq tutmaq çox çətindir. Çünki hələ oxu, görək nə oxuyursan, ondan sonra sənin onsuz da hər addımın maraq yaradır da, yəni. Tənqidlə də qarşılaşa bilərsən. Təbii olmalı da, o süni şəkildə o şeylə uyğun gəlir. Sədaqət, biraz əvvəl efirə başlamazdan əvvəl çəkinlə biz çəkil barəsində söhbət etdik. Dedin ki, arıqlamışam. Yox, çox yox, biraz. Biraz nə qədər? Nə bilim, 2 kilo. Baxma da, insanlar var ki, aylarla canfəşanlıq edilir, 300 qram arıqlaya bilmirlər. Ayyə, mən ehtiyata saxlamıram, ehtiyata saxlayan kimi arıqlayam. Fəhri saxlamırsan, amma saxlasan arıqlayarsan. Hə, tez arıqlayam. Yəni, özün, bax, bu cür görünüşün, fakturan özünə xoş gəlir. Bax, bir söz deyim də, mən həmişə, laf əvvəllər mən 47 kilo çəkim var idi. Deyirdim, mən haçansa kök olacam, elə xoşum gəlirdi kök olmaqdan. İndi təbii ki, normal olmaq yaxşıdır. Nə kök, nə arıq. Dediyin görünüşdəsən, mən sənə əmin edirəm, buyur, dinləyək səni. Sevinç dünyasıya bir kədərəm, qəməm sənsiz Sən adımsa, ünvanımsa, heç bilmirəm kiməm sənsiz Yaxınmısan, uzaqmısan, sən qəlbimə sığınmısan Mizrab kimi toxunmusan Sızıldayan siməm sənsiz
yaxınmısan, uzaqmısan, sən qəlbimə sığınmısan, mizrab kimi toxunmusan. Sevinç dünya sıyam bir kederem gömem sensiz sen adamsan ünvanımsan hiç bilmirem kimem sensiz yakın mısan uzak mısan sen kalbime sığınmısan mizrak kimi tohumsan Kızılda yan simem sensiz Yakın mısan, uzak mısan Sen kalbime sığın mısan Mizrap kimi tohum mısan Kızılda yan simem sensiz Təşəkkürlər. Gözəl bir ay yaşayırıq. Bu ayda deyilər küsürlər barışar. Heç kəsin gözünün əmri qalmasın. Heç küsüyü də olmasın. Əlbəttə. Çox sağ ol, sədaqət. İfana görə təşəkkürümüzü bildiririk.
Teşekkürler. Teşekkürler Sadakat. Minnettarım İrfan'ın için. Çok ümumiyyətlə elə insanlar var ki, deyir, mən heç cür keçmişimdən ayrıla bilmirəm də. İki kəlmə əgər bugünkü günündən danışırsa, o dəqiqə ötənlərində yaşanmış o məqamları xatırlayır, yada salır. Keçmişlə yaşayırsan, yoxsa gələcəyi gözləyirsən, nələr olacaq, səni nələr gözləyir? Keçmişimi unutmuram, Əkbər. Yəni, o yalan olar, durum deyim ki, vərəqləmirəm. Amma gələcəyə daha ümidlə baxan insanam. O məndə daha, elə bil nəyəsə gözləyirəm, amma baxıram, ömür gedir. Yəni, həqiqətən mən gələcəyi çox fikirləşən insanam. Doğrudan adam var, ay mən keçmiş belə, ay oldu keçdi də. İndi, siz necə, həyatdır, həyatda insan ömrü kardiyogramma kimidir. Yaxşılı, pisdir. Bugünümüzə şükür eləmək lazımdır. Mən şükür eləyirəm. Mən də şükür eləyirəm, amma bir də görürsən, olanların üstündə çox duyanıram. Deyirəm, bu niyə belə oldu? Yox, lazım. Mən bu stəkanı bura qoymasaydım, düşüb sınmayacaqdı. Gəli biraz bu tərəfə qoyardım. Gəli stəkanı alanda qulpsuz alardım ki, barmaqlarım qulpuna deyim. Ay, Əkbər, eləsən, hə? Mən eləyəm, hə? Mən eləsə həssassam, mən, yox, haradasa özün üçün əziyyətdir. Mən bilirəm, sən çox həssas insansın. Amma mən əvvəl çox elə idim. Sən deyirsən, oldu, ötdü, keçdi. Mən illərlə bir iş olub, onun fikrini çəkirdim, illərlə. Amma sonralar gördüm ki, dəymir. Heç nəyə görə həyatda fikir eləməyinə dəymir. Heç nəyə görə. Düz deyirsən, böyük qlobal o problemləri görəndə, qayğılar çox olanda deyirsən, əşi, bu çox kişi görürsün. Elə yapışmışdım illərlə ki, niyə belə oldu? Əşi, oldu, oldu da, neyiniyək daimə? Ona görə özümüzü bəli başdan sığortalamalıyıq. Mütləq, sən də elə olmalıyıq. Bəzən insanlar deyir ki, mən hər şeyi həyatın axarına bıraxıram. Yox, mənə qəqə hər şeyi kontrol altına, nəzarət altına saxlamaq lazımdır. İnsan həqiqətən də belə gözəl qeyimdə olanda özünü belə rahat hiss edir, inanlı olur insan özünü. Sən o qədər yaraşıqlısan, maşallah, mənə hər şey yaraşır da. Ay, yıxıldı, gəlib tutun. Xanımlardan belə komplement eşidəndə, valla çox xoş təsir bağışlayır. Həqiqətən, mən bunu bir zövqülü xanım kimi deyirəm sənə. Çox sağ ol, Sədaqət, əzizim, minnətdara. Allah səni qorusun, Əkbər, bizim əzizimiz. Səni biz nə qədər sevirik, ailəmi. Çox sağ ol, Allah sizi sevsin. Səni kaş hamı yaxından tanıya bilərdi, o imkan yarana bilərdi insanlar üçün. İnşallah. Ki, insanlar səni yaxından tanıyardı, görərdilər səni. Çox odur ki, səni canlı görmək istəyirik, mən deyirəm ki, gəlin tamaşalarıma. Bu həftənin 5-ci və 6-cı günüm, 4-ü və 5-i. Mən də gedirəm həmşəm. Bəli, Oktay Kazıminin, Rami Seyidənin Qızıl Toy tamaşasını oynayacam. Arzu edənlər buyurub gələ bilərlər, Sədaqət, səni də dəvət edirəm. Telefon xəttində, oy, mən ayaq üstə danışacam. Ayaq üstə, mütləq surətdə. Yəqin sual verəcək mənə. Ulduz xanım, sabahınız xeyir olsun. Xeyirli sabahların Əkbəri, sizin də sabahlarınız xeyir olsun. Canım, öpürəm səni. Mən də sizi öpürəm. Prezident, təqayüdünü layiq görüldüyünüzə görə sizə təşəkkür edirəm. Sizə, bax, mən sizin yerinizdə bir anlıq özümü hiss elədim. Dövlət başçımıza təşəkkürümü bildirirəm. Sizi təbrik edirəm, Ulduz xanım. Uğurlarınız həmişə bax belə birə yüz yüksəlsin. Sənə qurban çox sağ ol, mən də bütün dövlət başçımıza ürəkdən təbrikləri deyirəm, çox sağ ol deyirəm. Bilsən, son zamanlar Azərbaycan mədəniyyətində verilən qiymət hamısı göz qabağındadır. Mən bütün o hamının əvəzindən biz başçımıza çox sağ ol deyirəm, təşəkkür edirəm. Nə yaxşı ki, nə yaxşı ki, biz belə bir azad ölkədə yaşayırıq, sərbəst ölkədə yaşayırıq. Bütün sənətkarlar hamı öz qiymətini alıb. Son dərəcə çox minnətdaram. Biz də sizə təşəkkür edirik. Ulduz xanım, gözəl ifalarınızla həmişə hər zaman musiqi sevərlərə zövq aşılıyırsınız. Aşıq sənətini yaşadırsınız və Sədaqət adlı belə gözəl bir xanımı dünyaya gətirmişsiniz, incə sənətimizə bəxş etmişsiniz. Sizə təşəkkür edirik, minnətdarıq. Hal-hazırda bax, ifanızı da rejissorumuz Rüstəm Dadaş səsləndirir. Ulduz xanım, bir daha sizə təbrik edirik. Sizə can sağlığı arzulayırıq. Sağ ol, Əkbər, qurban sənə çox sağ ol. Gün o gün olsun, hamı doğru, mən öz qiymətimi doğru almışam. Hamı öz qiymətini alsın. Amin, inşallah. Təşəkkür edirik. Çox sağ olun, var olun.
Sədaqət, mən də bax bugün fəxr edirəm ki, Azərbaycanımızın əməkdar artistiyəm, prezident mükafatçısıyam və çalışıram, gəlmiş o bağda layiq olum. Sənətimlə, sözümlə, davranışımla, mədəniyyətimlə. Həqiqətən, bizim dövlət başçımıza Allah can sağlığı versin. Amin, amin. Təkincə sənə sayəsində deyil, səhiyyə sayəsində, iqtisadiyyat sayəsində, hətta idmanda belə bizim uğurlarımız birə yüz yüksəlir. Yetər ki, insanlar, azərbaycanlılar hansı işin qulpundan yapışırlarsa, həmişə hər zaman özlərindən əvvəl düşünsünlər və bilsinlər ki, İlk növbədə Azərbaycanımıza xeyir gətirməlidirlər. Doğrudan deyirəm ki, o insan ki, o zəhmətini qiymətləndirirlər. O, bilirsiniz, insan üçün necə fəxarət hissi insan duyur, necə insan sevinir. Yəni, mən məsələn o sevinci yaşadım ki, gözümün qabağında gördüm ki, həqiqətən də zəhmətə qiymət verildi. Yəni, bizim folklorumuza qiymət verildi. Yenə də sonsuz təşəkkürümü bildirirəm dövlət başçımıza. Biz də təşəkkürümüzü bildiririk. Sədaqət, bu sənətdə olan hər bir kəs Yəni, bunu desək də, deməsək də, bu artıq danılmazdır. Hər kəs çalışır ki, öndə olsun. Hər kəs çalışır ki, fərqlənsin, öz sənətindən seçilsin. Sən, bax, bu sahədə hədəflərin nədir? Necə addımlayırsan? Yoxsa ki, deyirsən ki, elə mən öz işimlə məşğulam, kim məni görmək istəyirsə görür, yəni sinəmə döyməklə deyil. Əkbər, bax, bir söz deyim, mən başımı aşağı salıb işimlə məşğul olaram. Nə dərəcədə mükəmməldir, onu mən müzakirə eləmirəm. Yəni, bacardığım qədər, yəqin arzuladığım qədər də olmasa, bacardığım qədər, yəni mən çox çalışqan deyiləm anam qədər. Niyə? Amma işimlə məşğul oluram, yəni. Amma adicə mənə deməsələr, gəl burada dayan, mən dayanmaram, çəkilib qıraqda dayanaram. Gələk, məni kimsə gətirsin, desin, gəl burada dayan. Yəni, biraz çəkingən insanam, yəni mən yenə də deyirəm, istedadlısan da ona görə. İstedadsızlar elə olur, çalışırlar, gələk, özlərdə nə versin. Məsələn, üzüdü deyiləm. Bunu mən tərif üçün demirəm, yəni mən belə yaramışam. Adicə mənə deyəməyəndə ki, buradan dur, orada otur, mən oranı tərk edirəm. Çox həssas insanam. Ona görə də, bilmirəm, bəlkə də bu mənim sənətimdə irəliləməyə çox maniçilir. Çünki mən artıq 17 yaşımdan mən səhnədəyəm, yəni həqiqətən də bu səfərlərdə, solo konsertlərlə, xarici ölkələrdə, indi inşallah Amerikada 3 ştatında solo konsertlə çıxış eləyəcəm. Nə danışırsan? Bir aydan sonra. Amerika Birləşmiş Ştatlarında. Bəli, bəli. Bizi çox sevirlər. Xarici ölkələrdə mən özümə dəhşət çox məhəbbət görmüşəm. Mən də fəxr edirəm ki, sənin səsin okeanın o tayından gələcək. Allahın köməkliyi ilə. İnşallah. Bilirsiniz necədir? Bilirsən, yəni mən onu gəlib çox gündəmə gətirmirəm. Amma lazımdır. Gərək insan gördüyü işi sənət adamı onu göstərsin. Cəmaat olmayan işi deyir. Ay Sədaqət, sən olanı demək istəmirsən. Amma lazımdır, əkbər. Bəli, demək lazımdır. İnsanlar xəbər tutmalıdır. Ağı qaradan ayırmağı bacarmalıyıq mütləq surətdə. Bəs ev işlərinə gəlincə, Sədaqət, çatdırırsan mı? Elə sevirəm ki, ev işlərini. Doğrudan. Amma sənət xanımlarını, sənətdə olan xanımların bir qismi nə söyləyirlər? Deyir, əgər mən bu sənətdəyəmsə, nə danışırsınız? Mətbəxə mən köçə bilmərəm. Mən ancaq öz işimlə məşğulam. Niyə yiyə bilirsən? Yox, mənə elə gəlir ki, hər bir insan, kişi, qadın, yəni hər bir şeyi bacarmalıdır. Əgər vaxtı yoxdursa, bu normaldır. Məsələn, müğənnilərimiz var ki, hər gün toy şənliyində, konsertlərdə olur, vaxtı ayıra bilmir. Məsələn, bu da normaldır, amma mənim vaxtım olur. Yəni, mənim vaxtım olur ev işlərinə və məmnuniyyətlə eləyirəm. Özlə, inşallah gəlin bizə çox dadlı yeməklər də pişirirəm. Ooo, əlvin demək ki, duzu var. Elə deyirlər. Sədaqət, mən sənə gəlişinə görə təşəkkürümü, minnətdarlığımı bildirirəm. Həmişə öndə olasan, həmişə maraq dairəsində olasan, həmişə sevəsən, sevilərsən. Çünki insan sevməlidir ki, bu sənətə də olan eşqini bildirsin və bu da ovucun içi kimi aydındır. Əgər sənətini sevirsənsə, o birbaşa tamaşaçılara sirayət edəcək. Nəsə demək istəyirsən? Çox sağ ol, Əkbər. Yəni, dəvətinizə görə minnətdaram. Çox sağ olun. Mən bura sevə-sevə gəlirəm həqiqətən. Çünki sevimli kanalda, ona görə. Çox sevirəm mən. Valla, burada kollektivi, rəhbərlikdən tutmuş kollektivə kimi həm minnətdaram, həm də sizi çox sevirəm. Çox sağ ol. Yaxşı ki, Mənim hədiyəm də var. Bəli, biraz əvvəl axı mən anons etdim. Bizim baş sponsorumuz olan Herba Flora'dan təqdim olunan Fitaton. Burada həm duş geli var, həm şampunu var, həm çay paketləri var. Çay da var. Bəli, bəli, bax. Ay, nə yaxşı, alacaydım. Hədiyə verdim. Sonra evə də yalandan deyirik. Ay, nə qəşəngdir, əkvə. Can sağlığı ilə istifadə eləyəsən.
buyur, yararlanasan. Payınız artıq olsun. Çox sağ ol, əzizim. Təşəkkür edirəm, Herbaflora. Təşəkkürlər sizə, uğurlar. Və check-up-lardan keçmək üçün Medical Plaza klinikasına belə bir kupon sənə təqdim edirəm. Allah taala xəstəlikləri azar bezarı uzaq eləsin. Çox sağ ol. Sadəcə olaraq belə müayinədən keçəsən. Çox sağ ol, sağlam olun, həmişə minnətdaram. Biz sənə minnətdarıq gəlişinə görə. Əziz tamaşaçılar, biz sədaqətlə sağollaşırıq. İfasını təqdim edəcəyik, sonra proqramımıza reklamlardır. Reklamlardan sonra isə verişimiz yenə də davam edəcək. Eşidə İfanı, sədaqət, buyur, dinləyirik səni. Nazlana, nazlana, gel.